Bu hafta emektar artist Niftullah Eskerov kino menem diyecek. O oynadığı janrlardan. Çok çalışmışım. Komediye yok, dram oynayayım. Təəssüf, rejissorlar imkan vermiyorlar. Aktörlüğün məsuliyyətindən. O adı verəndə sən özünü yapıştırırsan. Həyatdakı yadda qalan hadisələrdən. Bu məqamda biri yapışdı əlimdən. Və əlimi burdu, yıxdı yerə. Teatrın əsaslarından danışdı. Teatrdan bir aktörün getməsi, teatrın bir sütunun qırılması deməkdir. Ən səmimi hissləri bizimlə bölüşdü. Niftullah Əskərov o filmdən sonra tanındı. Kinomen, Şənbə günü, saat 12-də, Xəzərdə.